Moldova'da yaşayan Britanya vətəndaşı, məşhur biznesmen Almari Vail Süleyman qeyri-qanuni yolla Bakıya getirilen az yaşlı kızı ile bağlı məhkəməyə müraciət edib. O, kızının anası Moldovalı Həsən Nikolay Yekaterina'nın Milli Məclisin deputatı Ramil Həsənlə nikaha girerek Bakıya geldiğini ve 7 yaşlı kızı Almari Maliki de qanunsuz yolla bura getirdiklerini deyir. Kızının gizli olarak Moldova'dan çıxarıldığını öğrenen ata yerli məhkəmələrə müraciət edib. Moldova məhkəməsi iş adamının lehinə qərar çıxararaq uşağın atasının himayəsində qalmalı olduğunu bildirib. Daha sonra Moldova məhkəməsinin qərarı tanınması üçün Bakıya göndərilib. Bildiyimiz ki, qanunvericiliyə uyğun olaraq xarici məhkəmənin qətnaməsini Azərbaycan Respublikasının Ali Məhkəməsi tanımalıdır. Ali Məhkəmədə həmin məhkəmə qərarı tanınmayıbdır. Bununla bağlı Konstitusiya Məhkəməsinə şikayət vermişik. Bununla bağlı, yəni Ali Məhkəmənin qərarında göstərilən hallar aradan qalxdığına görə yenidən Ali Məhkəməyə də müraciət olunubdur. Bundan əlavə biz Nəsimi rayon məhkəməsində iddia qaldırmışıq. İddia tələbimiz ondan ibarət olub ki, valideynin hüququnun həyata keçirilməsinin təmin edilməsi. Məhkəməyə ərizə vermişik ki, işə baxılıb yekun məhkəmə qərarı qəbul edilənədək ata ilə uşaq arasında həftədə iki dəfə 8 saat olmaqla müayinəsiz və sərbəst şəkildə ananın iştirakı olmadan ünsiyyətdə olma hüququnun təmin edilməsinə dair qərarda qəbul edəsiz. Və hörmətli hakimimiz Cəmilə Musayeva sağ olsun qanuni və əsaslı qərar qəbul edərək, yəni qərardad qəbul edərək uşaqla atanın ünsiyyətini qismən təmin etdi. Yəni həftədə 2 dəfə olmaqla yox, bizim ərzəmiz 2 dəfə olub. Həftədə 1 dəfə görüşməsini təmin etdi. Vəkil bildirir ki, qərar aydın olduqdan sonra ata ilə qızının görüşünü təmin etmək üçün onlar az yaşlının yaşadığı ünvana getsələr də 7 yaşlı Almari Malik gizlədilir. Biz gördük ki, yəni mən gözümlə gördüm ki, həmin ərazini, həmin həyətin komendantı bildirdi ki, bəli, Yekaterina Həsən Nikolayevna və Malika qızı burada yaşayırlar. Onlar evin ünvanı bizə göstərdiyi anda uşaq pəncərəyə çıxdı. Onunla bağlı video müşahidə aparılıbdı. Həmin videonu da biz təqdim edə bilərik. Uşaq pəncərəyə çıxdı və əl elədi. Yəni, artıq uşağın faktiki yeri barədə məlumatımız var idi. Biz yuxarı qalxdıq. Tələbkarın özü, nümayəndəsi və vəkilləri, hüquq mühafizə orqanlarının işçiləri, icra şöbəsinin icraçıları. Yuxarı qalxdıqda Ramil Həsən adlı özünün Milli Məclisin deputatı kimi təqdim edən şəxs qapını açdı. Bundan sonra o, hörmətsiz formada başladı vəkillə danışmağa, muxtar müəllimlə danışmağa, bu hüquq mühafizə orqanlarına qarşı, vəkillərə qarşı, iddiaçının özünə qarşı, artıq dərəcədə, ifrat dərəcədə hörmətsizlik göstərməyə başladı. Bu zaman sonradan yenidən qapını bağladı. İcra şöbəsinin nümayəndələri bir neçə dəfə qapını vurdu, döydükdən sonra yenidən açdı. Sonra yenidən çırpır, bağlayır. Biz elədiyik hərəkətlərin heç biri hüquq mühafizə orqanlarına qarşı, Ədliyyə Nazirliyinin rəsmi işçilərinə qarşı düzgün mövqe deyildi. Ən azından bu adamın qarşısında icra məmuru dayanırdı. Ədliyyə Nazirliyinin xüsusi formasında. Yəni bu insan buna birinci hörmət qoymalıdır. Danışanda birinci bildi ki, xeyr, uşaq evdə yoxdur. Sonradan ağzı ilə bildirdi ki, uşağı gizlədirəm. Sonradan bildirdi ki, yox, başqaları mən tanımıram, burada yaşamırlar. Hər dəfə ayrı-ayrı mövqelər göstərməklə artıq qeyri-ciddi yanaşmağa başladı məsələyə. Vəkilin sözlərinə görə, biznes layihələrinin müzakirəsi üçün hazırda Bakıda olan Almari Vail Süleyman sabah ölkəsinə qayıtmalı olsa da uçuşunu təxirə salıb və bir neçə aydır ondan gizlədilən övladını görmədən getməyəcəyini bildirir.